izahını verirəm. Güvəndə 220-ci testdə verir ki, 40 dərəcəli enlikdir. 40 dərəcəli enlikdə də bilir ki, 1 dərəcəlik qövsün uzunluğu nədir? 85.4. 85.4'dür. Aralarındakı fərq də deyir 10 dərəcədir. Vururuq 10 dərəcəyə. 1 dərəcəlik 85.4'dürsə 10 dərəcə deyirik ki 854 kilometr. Qeyd olunur. Həqiqi məsafə budursa, xərtdəki məsafə də deyir ki 42.7 santimetrdir. 42.7 santimetr götürülmüşdür. Bölürük, həqiqi məsafəni bölürük xərtdəki məsafəyə, alırıq miqyası. Burada da bizdən miqyası soruşur. Həmin xəritədə 1 santimetrə neçə kilometrin uyğun gəldiyini hesablayın. 20 kilometr tapırıq. Deməli 1 santimetrə tapırıq ki 20 kilometr. Kilometr deyəndə də 5 sıfır əlavə edirik. Bayaqdakı cavabı belə qeyd edirik. Bu 220-ci testin izahıdır. Sonra gəlir 221-ci testə. 221-ci testdə verir ki, A və B məntəqələri arasındakı məsafə miqyası 1 bölünsün 15 milyon olan xəritədə 22 santimetrdir. Həqiqi məsafəni tapırıq. 1 santimetrə düşür 150 kilometr. 1 santimetrə düşür 150 kilometr. 5 sıfır sildik. Kilometr əlavə etdik. Və bunu da həqiqi məsafəni tapanda 150'yi həqiqi məsafəni tapanda 150 vurulsun 22'ye. Və cavab alırıq ki 150 vurulsun 22 və alırıq 3300'ü alırıq. Sonra məntəqələr arasında coğrafi uzunluq fərqinə əsasən məsafə təhrifinin neçə kilometr olduğunu hesablayın. Bu 60 dərəcəli paralelin üzərindədir. 60 dərəcəli paralelin də 1 dərəcəlik qövsün uzunluğu verib ki 55.8. 55.8 vurulsun. Aralarındakı fərq nə qədərdir? Hər ikisi şərq yarımkürəsində yerləşdiyinə görə 90 və 30. Hər ikisi şərq yarımkürəsində yerləşdiyinə görə 90'dan çıxırıq 30'u, qalır 60. Deməli, burada 60 dərəcə fərq var. Vururuq 60'a. 60'a vuranda cavab alırıq ki 3348. Təhrif taparkənsə 3348'dən çıxırıq 3300'ü. Bərabər edirik 48'ə.